Gürcistanın vətəndaş kodeksinə erkən yaşda nikahla bağlı dəyişikliklər daxil edilə bilər. Yeni qanunvericiliyə əsasən 16-18 yaşlar arası şəxslərin nikaha girməsi yalnız məhkəmə qərarı ilə mümkün olacaq. Erkən yaşda nikah məsələsi bölgəmizin ağır problemlərindən biridir. Bu yöndə gender bərabərliyi naminə jurnalistlər şəbəkəsi də yeni layihə həyata keçirir. Erkən və məcburi nikaha yox deyin. Bu sözleri şəbəkənin koordinatoru Samirə Bayramova hər kənddə qadınlarla görüşü zamanı tez-tez işlədir. O, erkən nikahın daha cəzalı olduğunu, Gürcistan qanunvericiliyə əsasən bu işə əl atanları 2-dən 4 ilə dək həbs cəzası gözlədiyini də əhaliyə xatırladır. Bayramova deyir ki, bu məsələ üzrə digər təşkilatlar da işləməlidirlər. Layihəmiz əsasən məlumat yönlüdür. Kəndlərdə, şəhərdə, əhaliyə məlumat veririk ki, aprelin 1-dən yeni qanun qüvvəyə minib. Bu qanuna əsasən erkən və məcburi nikah cinayət sayılır. Cinayətə əl atanları 2-dən 4 ilə dək həbs cəzası gözləyir. Bu yalnız milli azlıqların, azərbaycanlıların problemi deyil, ümum Gürcistanın problemidir. Gender məsələləri və erkən yaşda nikah mövzusunda görüşlər keçirməyi bələdiyyədə yeni açılan qadınlar otağı da planlaşdırır. Otağın rəhbəri Rima Otaraşvili gələcək planları haqda məlumat verdi. Erkən nikah mövzusunda Marneulun özündə və hər bir kəndində gənclərlə görüşlər keçirəcəyik. Erkən nikah cinayət sayılır, bunu hər bir gənc şagird bilməlidir. Ailə qurmaq üçün hazır olmayan gənclər ailə qururlar. Belə ailələrdə şiddət, boşanma, intihar faktları olur. Ona görə də yeni qanun haqda hər bir vətəndaş məlumat almalıdır. Biz erkən yaşda nikah məsələsinə gənclərin münasibəti ilə də maraqlandıq. Məktəblərdən birində yuxarı sinif şagirdləri ilə görüşdük. Onlar ilk növbədə təhsil almağın vacibliyini vurğuladılar. Mən düşünürəm ki, evlənmək üçün vaxt var. İlk növbədə təhsil almalısan, sonra bu haqda düşünməlisən. Təhsilini bitirmədən ailə qurmaq məqsəd yönlü deyil. Şəxsə mənim üçün erkən yaşda ailə qurmaq qəbul olunmazdı. Uşaqlar ilk öncə təhsil almalı, tam təhsilli olandan sonra ailə qurmaq olar. Nə oğlan, nə də qız üçün tez evlənmək yaxşı deyil. Əlbəttə, tez nikaha girmək yaxşı deyil, əsasən də qızlar üçün. Onlar öz sağlamlıqlarını təhlükə altda atırlar, təhsildən uzaqlaşırlar. Ən azından orta məktəbi bitirmək lazımdır. Təəssüf ki, azərbaycanlıların yeni qanunvericiliyi haqda hələ məlumatları yoxdur. Qeyd olunan qanunvericiliyi erkən yaşda nikah hallarının aradan qaldırılması məqsədi ilə xalq müdafiəçisi parlamentə təqdim edib. Qanunvericilikdə dəyişikliklərin aparılıb-aparılmayacağına Gürcistan parlamenti qərar verəcək. Dövlət tərəfindən vətəndaşların əlindən alınmış, yaxud hədiyyə edilmiş əmlakların qaytarılması prosesi tezləşdirilməlidir. Bu barədə İraqli Qaribaşvili hökumət iclasında danışıb. Onun sözlərinə görə sözü gedən məsələ üzərində hökumət, prokuraturada yaranan yeni departament və İqtisadiyyat Nazirliyi müntəzəm olaraq çalışıb. Baş nazir onu da təəssüflə vurğulayır ki, əvvəlki hakimiyyət zamanı zərər görən vətəndaşların təəssüflər olsun ki, hər biri bu faydadan bəhrələnə bilməyəcək. Eyni zamanda ədalətli addım atmaq üçün hökumətin də fəal olmasına ehtiyac olduğunu bildirdi. Baş nazir yeni təşəbbüs irəli sürür. O təklif eləyir ki, Tiflisin beynəlxalq hava limanı Şota Rustavelinin adını daşısın. Hökumət iclasında Qaribaşvili vurğuladı ki, bu məsələ ilə bağlı David Narimaniya ilə söhbət edib. Amma son qərarı Tiflis Bələdiyyəsi əhalinin fikirlərini nəzərə alaraq verməlidir. Başnazir 2016-cı ildə Şota Rustavelinin 250 illik yubileyi keçiriləcəyini də bildirdi. Bunun üçün dövlət komissiyası yaranacaq ki, bu yubileyi xüsusi qeyd eləsin.